Əskərli Ülviyə Fəzari qızı, Qərbi Azərbaycan icması, Basarkeçər, Daşkənd Gənclər Bölüm rəhbəri, eyni zamanda Ad Universitetinin tələbəsi. Bugün bildiyimiz kimi tədbirimizin əsas məqsədi Qərbi Azərbaycan kökənli Basarkeçərdən olan tələbə adını qazanmış gənclərimizin Qərbi Azərbaycan icmasının üzvləri, eyni zamanda millət vəkilləri ilə görüş tədbiri idi. Həmçinin Qərbi Azərbaycana qayıdış konsepsiyası ilə bağlı gənclərin maarifləndirilməsi əsas məqsədlərdən biri idi. Hörmətli Prezidentimiz cənab İlham Əliyev tərəfindən Qərbi Azərbaycana qayıdışla bağlı konsepsiya qəbul olunubdur. Bu konsepsiya qəbul olunarkən konsepsiyada gənclərin üzərinə Prezidentimiz tərəfindən böyük bir yük qoyulubdur. Bu yük ondan ibarətdir ki, Qərbi Azərbaycan kökənli gənclərimizin, hansı ki Qərbi Azərbaycanda doğulmamış, ancaq o həsrətlə böyümüş gənclərimizin bu ideologiya əsasında birləşməsi, Qərbi Azərbaycan həqiqətlərinin dünyaya, ictimaiyyətə çatdırılmasında gənclərin fəallığının artırılmasından ibarətdir. Hörmətli Prezidentimiz qeyd etdiyi kimi, necə ki Qarabağda doğulmayan gənclərimiz Qarabağ müharibəsində öndə gedərək Qarabağı azad etdi, həmçinin biz Qərbi Azərbaycan kökənli gənclər Qərbi Azərbaycana qayıdış prosesində öndə getməliyik. Bildiyimiz kimi, cənab Prezidentimiz tərəfindən qayıdış konsepsiyası təsdiqlənərkən gənclərin üzərinə qoyulan öhdəliklərdən biri də bu ideologiyanın Qərbi Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasından ibarət idi. Prezidentimiz hər zaman qeyd edir ki, Qərbi Azərbaycan məsələsi təkcə biz Qərbi Azərbaycanlıların deyil, eyni zamanda bütün Azərbaycan xalqının, bütün Türk dünyasının məsələsi olmalıdır. Bu yolda biz gənclərin üzərinə böyük məsuliyyət düşür. Biz qayıdış konsepsiyasına, Qərbi Azərbaycana qayıdışa beynəlxalq hüququn hamılıqla qəbul olunmuş prinsiplərinə və normalarına uyğunlaşdıraraq geri qayıdış prosesini təmin edəcəyik. Bu yolda mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakta əsaslanaraq Qərbi Azərbaycana qayıdış biz Qərbi Azərbaycanlıların hər birimizin hüquqlarıdır və biz o torpaqlara sülh yolu ilə qayıdacaq. Bu yolda isə biz gənclərə tövsiyə edirik ki, hər birimiz bu ideologiyaya dərindən inanaq və Qərbi Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında böyük fəallıq göstərək. Cənab Prezidentimiz tərəfindən bizim Dədə Ələsgərin heykəlinin açılış mərasimi baş tutmuşdu və biz şadıq ki, biz Qərbi Azərbaycanlıların soy kökünə bağlılığımız daim cənab Prezidentimiz tərəfindən hər zaman diqqətdə, qayğıda saxlanılır. Buna görə də cənab Prezidentimizə təşəkkürümüzü bildiririk və bildirmək istəyirik ki, biz gənclər olaraq bir ideologiyaya hər zaman sadiqik və ideologiyanı öndə davamçılar olacaq.